Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Bugünləri mən milli şirniyyatımız olan şəkər çörəyi hazırlayıram və sizə şəkər çörəyinin dəqiq düzgün hazırlanma qaydasını və reseptini verəcəm, yəni sizlə bölüşəcəm. Burada mən qabıma əlavə etmişəm şəkər pudrası və şəkər pudrasını üzərinə əlavə edəcəm. Baxın, ərinmiş kərə yağı, mütləqdir ki, bu ərinmiş yağ olsun. Qətiyyən, belə deyək, paçka yağlardan istifadə etmək olmaz. Mən 2 pors hazırlayıram, ona görə ki, bugünləri şəkər çörəyi sifarişim var. Onu hazırlayıram və bir də biraz artıq da edirəm ki, evdə uşaqlar üçün. Kərə yağımızı, ərinmiş kərə yağını əlavə edirik şəkər pudrasının üzərinə və 15 dəqiqə mikserlə çırpacağıq. Sonra davamını, gedişatı sizə göstərəcəm. O ki, qaldı bura əlavə etdiyim ərzaqların dəqiqliyinə videonun alt bölümündə YouTube kanalında işarə eləyəcəm. İnşallah videonun alt bölümündən resepi dəqiqliklə götürə bilərsiniz. Dəyərli izləyicilərim, şəkər pudrası ilə kərə yağını, ərinmiş kərə yağını ağarana qədər gözəlcə mikser vasitəsi ilə çırp-çırpdım, qarışdırdım və mən bura əlavə edirəm vanil tozu. Siz əlavə edə bilərsiniz bir bağlama. Mən isə çəki ilə olduğuna görə belə deyək, yarım qaşıqdan az əlavə edirəm. İndi isə bura əlavə edəcəm yumurtanın ağını, sarısı isə bizə lazım olacaq şəkər çörəyinin üzəri üçün. Yumurtanın ağını əlavə edirəm və yenidən 15 dəqiqə mikserlə qarışdırıram ki, yumurtanın ağı, belə deyək, həcmi artıb, daha da kütləmiz çoxalsın. Yumurtanın ağında qəşəngcə qarışdırdıqdan sonra bura əlavə edirəm un. Bura heç bir qabartma və yaxud soda getmir. Yalnız un və salam. Unu əlavə etdikdən sonra isə başlayırıq yoğurmağa və dayanmadan 15 dəqiqə xəmiri yoğuracağıq. Özünüz hiss edəcəksiniz ki, xəmir əlinizin altında gözəlcə həll olunur. Dəyərli izləyicilərim, baxın, bu cür xəmirimiz alınır belə bir formada və mən tərəzi vasitəsi ilə hər biri 50 qram olmaq şərti ilə belə bir kündələr edəcəm, yəni kündəciklər və bunu, baxın, belə bir forma verərək buna və bu kündələrə bu cür forma verərək, baxın, şəkər çörəyi formasına gətirirəm. Yəni ki, təpəcik formasında, zaten isti deyəndə əriyib özü öz formasını alacaq bu formada. Mənim kündələrim artıq hazırdır. Baxın, tərəzi vasitəsi ilə edəndə necə gözəl. Bütün kündələr eyni formada olur və yenə deyirəm, kündələrin hər biri 50 qramdır. Və mən bu kündələrin üzərindən belə bir, məndə belə bir şeydir də, yəni dəmirdir, dəlik açacağım. Belə bir dəlik açıram ki, o hissəyə yumurtanın sarısı ilə bəzək verəcəyik. Görün, necə gözəl bir görüntü aldı. İndi isə şəkər çörəklərimi 180 dərəcədə 25-30 dəqiqə bişməyə qoyuram. Şəkər çörəklərinin üzəri qızarmamalıdır, yalnız altı qızarmalıdır, amma bişməyinə də baxırıq ki, gözəl bir şəkildə bişsin. Şəkər çörəklərimiz artıq hazırdır. Baxın, necə gözəl alınıb, maşallah, maşallah. Və üzəri də partlayıb. Əsl şəkər çörəyinin elə üzəri məhz partlamalıdır. Altının pişiminə baxın, görün necə gözəldir. Maşallah. Bir də ki, şəkər çörəyini yiyərkən ağızda xış-xış eləməlidir. Sanki qarın üstündə gəzirsən və içərisi də puç-puç olmalıdır. Bölək və sizə arasını göstərək ki, baxasız pişimi necədir. Baxın pişiminə,
Maşallah, maşallah, içerisi çok güzel bişib, puç puçdu, mühteşemdi, hele dadı çok güzeldi, super dadı var. Siz de hazırlayın, emin olun ki razı kalacaksınız. Bir de onu da deyim ki, size verdiğim reseptten, yani bir porsdan 17 adet şeker çöreği alınır. Emin olun ki hazırlayarken bir porsunu yok, hatta iki porsun bile birden hazırlayın ki, çünkü çok tatlıdır ve razı kalacaksınız. Bugünkü şeker çöreklerim siparişti. Buyurun, siz de her növ tortlar ve şirniyatlar sipariş edin. Emin olun, razı kalacaksınız. Ağız dadınızı değişeceksiniz. İnşallah. Eğer beğendinizse, baktıktan sonra videomu like edip şerh bölümüne fikirlerinizi yazarak benimle bölüşmeyi ve yeni videolarımdan haberdar olmak için YouTube kanalıma abone olun.